Salyanda 78 yaşlı kişi suda boğulub. Hadisə rayonun Şorsulu kəndində qeydə alınıb. Belə ki, həmin kəndin sakini 78 yaşlı Ağa Qasım Əli Qasımoğlu Əhmədov piyada gedərkən yolun kənarındakı su tutarına düşüb. Su tutarı dərin olduğundan ahıl qoca elə oradaca boğulub. Mərhumun meyiti gölməçədən çıxarılıb, hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları gəlib. Meyit daxili və xarici müayinə olunmaq üçün məhkəmə tibbi ekspertizasına göndərilib. Sonra ailəsinə təhvil verilib. Faktla bağlı Salyan rayon prokurorluğunda araşdırmalar aparılır. Gültəkin Əliyeva, Rəhman Məlikov, Dünya TV.